Fransa Afrikanın antiterror əməliyyatı bölgəsi sahildə Takuba işçi qrupunun artırıldığını elan edib. MKRU xəbər verir ki, bu barədə ölkənin müdafiə naziri Florence Parly deyib. Fransalı nazirin sözlərinə görə çox millətli qüvvənin tərkibinə İsveç hərbçiləri də daxildir. Fransız mətbuatı yazır ki, İsveç kontingentinin tərkibində xüsusi əməliyyat qüvvələrinin hərbçiləri və helikopterlər də olacaq.